Salam, her vaxtınız xeyir olsun. Ben Sefer Rəşidov. Üç bucaqlar mövzusunun 4-cü bölümüyle videomuza devam edirik. Qayda 1. Orta xətt. Orta xətt nədir, şagirdlər? Orta xətt üç bucağın iki tərəfinin ortasını birləşdirir. Üç bucağın iki tərəfinin ortasından keçir. Üçüncü tərəfə paraleldir. Mütləq yadda saxlayaq ki, oxşaraqda da lazım olacaq. Üç bucağın orta xətti üçüncü tərəfə paraleldir. Paralel olduğu tərəfin yarısına bərabərdir. Yəni, üç bucağın orta xətti hansı tərəfə paraleldirsə, onun yarısına bərabərdir. Yəni, tərəf həmin orta xəttdən iki dəfə böyükdür və yaxud da orta xətt tərəfdən iki dəfə balacadır. Orta xətt hər zaman üç bucağın oturacağına paralel deyil. Yəni, baxın, buradakı orta xətt üç bucağın yan tərəfinə paraleldir. Gördüyünüz kimi burada bərabərliklər göstərir ki, o iki tərəfin ortasında birləşdirir. Yəni ki, bu A oturacağın 2A'dan 2 dəfə balacadır. Burada da isə soldakı yan tərəfə paraleldir. Yəni yan tərəf üç bucağın orta xəttindən 2 dəfə böyükdür. Üçüncüdə isə orta xətt oturacağa paraleldir. Yenə də gördüyünüz kimi orta xətt üç bucağın oturacağından 2 dəfə böyükdür. Yaxud da orta xətt oturacaq üç bucağın orta xəttindən 2 dəfə böyükdür. Orta xətt isə üç bucağın oturacağından 2 dəfə balacadır. Qayda 2. Üç bucağın orta xəttlərinin əmələ gətirdiyi üç bucaqlar onunla eyni növlüdür. Yəni, nə deməkdir bu? İti bucaqlı üç bucağın orta xəttlərinin əmələ gətirdiyi üç bucaqlar da iti bucaqlıdır. Kör bucaqlı üç bucağın orta xəttlərinin əmələ gətirdiyi üç bucaqlar da kör bucaqlıdır. Düz bucaqlı üç bucağın orta xəttlərinin əmələ gətirdiyi üç bucaqlar da düz bucaqlıdır. Hamısı. Sadəcə biri yox, hamısı. Sonra, əvvəla bunu izah edeyim. Bu, üç tane orta xətt çəkilib. Üç bucağın üç tane tərəfinin üçün də ortası birləşdirilibdir. Alınan bu sarı üç bucağın perimetri ümumi üç bucağın perimetrindən iki dəfə balacadır. Və burada hətta burada alınan o digər üç bucaqların hər birinin perimetri ümumi üç bucağın perimetrindən nədir? İki dəfə balacadır. Və yaxud da düz bucaqlı üç bucaq çəkilibdir burada. Düz bucaqlı üç bucağın tərəflərinin orta nöqtələrini birləşdirəndə də onunla yenə düz bucaqlı üç bucaq yaranır. Yenə də burada alınan hər bir üç bucaq düz bucaqlıdır. Və hər bir üç bucağın perimetri, burada deyək ki, alınan üç bucağın hər birinin perimetri, ümumi perimetrinin, yəni verilən üç bucağın perimetrinin yarısıdır. Dörddə biri deyil, ha, yarısıdır. Gördüyünüz kimi burada kör bucaqlı üç bucaq verilibdir. Kör bucaqlı üç bucağın da orta nöqtələrini birləşdirəndə, tərəflərinin orta nöqtəsini birləşdirəndə yenə kör bucaqlı üç bucaq alınacaqdır. Rəhlədiyim üç bucaq kör bucaqlı üç bucaqdır. Qayda 3 Fales teoremi. Fales teoremində nə demişik? Yan tərəflərin ümumi olaraq nisbətləri bərabərdir. Yəni A-nın B-yə nisbəti bərabərdir, C-nin D-yə nisbəti. Sağ tərəfdə yazılıbdır, A-nın B-yə nisbəti bərabərdir, C-nin D-yə nisbəti. Və yaxud da bunu yaza bilərsiniz, A-nın A plus B-yə nisbəti bərabərdir, C-nin C plus D-yə nisbəti. Burada başqa cür də yazmaq olar. Yəni B-nin A plus B-yə nisbəti, D-nin A plus C plus D-yə nisbəti. Və yaxud da A-nın C-yə nisbəti, B-nin D-yə nisbəti. Yəni fərqi yoxdur. Uyğunluğu gözləməklə istənilən halda yazmaq olar. Bunları bilməyiniz kifayətdir. Sol tərəfdə uyğun olaraq nisbətlər, bərabərdir. Sağ tərəfdə uyğun olaraq nisbətlər bərabərdir. İspatı oxşarlıqdan çıxır. Bu formada belə. Biz qaydaları öyrənsək, buradakı 22 dənə sualı yəqin ki, işləyə bilərik. Başlayaq o zaman birinci sualımız. Üç bucağın orta xətti nə demişdik? Tərəflərin ortasından keçir. Baxın, burada orta xətti olduğunu şəkildə və yaxud da şərtdə demir. Şəkildə göstərir ki, burada 7-dir, burada 7-dir, burada 5-dir, burada 5-dir. O zaman bu M-in tərəflərin ortasından keçibdir. 5, 5, 7, 7 bölübdür. Tərəflərin ortasından keçən xətt nədir? Orta xətt. Orta xətt hansı tərəfə paraleldirsə, onun yarısına bərabərdir. 4 orta xəttdirsə, o zaman tərəf 8-dir. Yəni, 4 nəyin yarısıdır? 8-in yarısıdır. Burada da yenə 9, 9, 7, 7 göstərməklə demək istəyir ki, M-in orta xəttdir. Orta xətt 3-dirsə, tərəf 6-ymış. Yəni, 3 nəyin yarısıdır? 6-nın yarısıdır. Yəni, 3 nəyədən 2 dəfə kiçikdir, 6-dan. Burada orta xətt B olduğunu deyir. O zaman orta xətt tərəfdən 2 dəfə balacadır. Yəni, paralel olduğu tərəfdən. Yəni ki, A B-dən 2 dəfə böyükdür. B A-dan 2 dəfə balacadır, A B-dən 2 dəfə böyük demək düzdür mü? Yəni, A bərabərdir 2 B-yə. A B-nin 2 mislinə bərabərdir. Aparaq burada A-nın yerinə 2 B qoyaq. 2 B topla B bərabərdir 15-ə. 3B bərabərdir 15, B bərabərdir 5 tapılır. Aparaq B-nin yerinə 5 qoysaq, A bərabərdir 2 vurulsun 5. A-nı da 10 tapmış olaraq A variantı. Üç bucağın perimetri 6,7-dir.
onun orta xəttlərindən birinin verilən üçbucaqdan ayırdığı üçbucağın perimetrini tapın. Yəni bayaq dedik ki, üçbucağın orta xəttlərinin ayırdığı hər üçbucağın perimetri ümumi perimetrin yarısıdır. Yəni birinci üsulumuz budur ki, 6.7-ni bölürsünüz 2-yə. 3,35 cavab B variantı. Tutaq ki, bu qaydanı bilmirsiniz, nə edirsiniz? İkinci üsul olaraq üçbucaq çəkərik. Çəkdik üçbucaq. Onun orta nöqtələrini birləşdirərik. Və yəni 3 dənə orta xətti var da, üçbucağın. Üçbucağın 3 dənə orta xəttinin üstünə çəkirik. Deyirik ki, bura 2A-dirsə, bura 2B-dirsə, bura 2C-dirsə, verilən üçbucağın perimetri, yəni 2A topla, 2B topla, 2C verilibdir neçə? 6,7. Bu bizə verilibdir. 2-ni ortaq vuruq çıxardaram. A topla, B topla, C bərabərdir 6,7-yə. Hər tərəfi 2-yə bölərəm. Yəni A topla, B topla, C bərabərdir 6,7-ni 2-yə böləndə 3,135. Bizdən soruşuram mı? Bu üçbucağın nəyini? Perimetrini soruşur. Bunların hər biri orta xətt olduğuna görə paralel olduğu tərəflərin yarısına bərabərdir. Yəni bu tərəf A-dır, 2A-nın yarısıdır. Bu tərəf B-dir, 2B-nin yarısıdır. Bu tərəf də C-dir, 2C-nin yarısıdır. Yəni bu üçbucağın perimetri tapmaq üçün nə etməliyik? Tərəflərini cəmləməliyik. Yəni A topla, B topla, C-ni bizdən soruşur. O da zaten tapmışıq neçədir? 3,135-dir. Yenə orta xətt B-dirsə, tərəf A-dırsa, demək A bərabərdir 2B-yə. Çünki orta xətt tərəfdən 2 dəfə balacadır. Tərəf orta xəttdən 2 dəfə böyükdür. Aparaq A-nı yerinə 2B qoyaq. Burada 2B minus B bərabərdir 5-yə. O zaman B bərabərdir 5. A-nı soruşur. A da bərabərdir 2B-yə. Yəni B-nin yerinə 5 qoysaq, 2 vurulsun 5, 10 olacaqdır. Təpələri verilmiş körbucaqlış bucağın tərəflərinin orta nöqtələri olan üçbucağın iti bucaqlarının sayı. Yəni ki, bayaq nə dedik? Bizə verilən üçbucaq necə bir üçbucaqdırsa, orta xəttləri çəkəndə onunla eyni cinsli üçbucaq alınacaq. Yəni bizə verilən körbucaqlı üçbucaq olduğuna görə biz onun tərəflərinin orta nöqtələrini birləşdirəndə də körbucaqlı üçbucaq alınacaq. Yəni gördüyünüz kimi bu içərdəki üçbucaq da körbucaqlı üçbucaqdır. Körbucaqlı üçbucağın iti bucaqlarının sayını soruşur. Körbucaqlı üçbucağın bir bucağı kördürsa, əlbəttə iki digər bucaqlar da it olacaqdır. Yəni bu bucağı ilə bu bucağı it olacaqdır. Hər iki bucağı itidir. Təpələrə verilmiş düz bucaqlı üçbucağın. Yəni düz bucaqlı üçbucaq çəksək biz. Görək burada hazır varmı? Bəli, düz bucaqlı üçbucaq bizə verilibdir. Onun tərəflərinin orta nöqtələrini birləşdirsək, alınan üçbucaq da əlbəttə düz bucaqlı üçbucaq alınacaqdır. Verilən üçbucağın, daha doğrusu alınan üçbucağın iti bucaqlarının sayını soruşur. Düz bucaqlı üçbucağın istənilən iti bucağı olar, təbii ki, iki dənə iti bucağı olar. Bir bucağı düz bucaqdırsa, digər iki bucağı iti bucaq olacaq. İti bucaqlarının sayını soruşur. Bayaq da dedi ki, üçbucaq necə bir üçbucaqdırsa, onun tərəflərinin orta nöqtələrini birləşdirəndə yəni eyni növ üçbucaq alınır. İti bucaqlıda iti bucaqlı üçbucaq alınır, kör bucaqlıda kör bucaqlı, düz bucaqlıda düz bucaqlı üçbucaq. Üçbucağın orta xətti paralel olduğu tərəfdən 5,4 cm kiçikdir. Bir dənə üçbucaq çəkək. Orta xətt çəkdik. Orta xətt paralel olduğu tərəfdən 5,4 cm kiçikdir. Orta xətt x olsun. X nəyədən 5,4 cm kiçikdir? X topla 5,4-dən, düzdür mü? Baxın, bura 5,x topla 5,4-dür ki, bundan 5,4 cm kiçikdir. Yəni bu şərtdə gördüyünüz kimi bu verilənləri yerinə yetirdik. Madəm bu orta xəttdir, o zaman dedik ki, tərəf orta xəttdən 2 dəfə böyükdür. Orta xətt tərəfin yarısına bərabərdir. Eyni şeyin əksini deyirəm də. Tərəf, yəni x topla 5,4 orta xəttin 2 dəfə böyükdür. Yəni orta xəttin 2 mislinə bərabərdir. Buradan da bu x-i sağ tərəfə keçirsəm 2x minus x olar. 2x-dən x çıxanda qalır x. X bərabərdir 5,4-ə. Bu tərəf ilə orta xəttin cəmini tapın. X 5,4 x-in yerinə 5,4 qoysaq, bura olacaq 10,8. X-in yerinə 5,4 qoysaq, elə bura olacaq 5,4. Tərəf ilə orta xəttin cəmi, yəni 10,8 ilə 5,4-ün cəmini soruşur. 16,2 olar Y variantı. Yenə deyir ki, burada orta xətt
halli olduğu tərəfdən 3,6 santimetr çiçəkdir. Tutaq ki, bu orta xəttdir. Orta xəttdə x desək, onda oturacaq bundan 3,6 aid böyüklüdə. Yəni, bizə saniyə pozan. Deməli, tərəf, orta xəttdə x desək, demək tərəf x topla 3,6-dır. Çünki x topla 3,6-dan bu qədər çiçəkdir. Üç bucağın bu tərəfi ilə orta xəttin cəmini soruşur. Madem bu tərəfdir, tərəf orta xəttin iki mislinə bərabərdir. Yəni, orta xəttin iki dəfə böyüktür. X topla 3,6 bərabərdir 2x-ə, orta xəttin iki mislinə. Yenə x-i sağ tərəfə keçsək, 2x çıx x olar. Burada da 2x çıx x, x edir. O da 3,6. Yəni, x tapılır 3,6. X-in yerinə 3,6 qoyanda, bura olur 7,2, bura olur 3,6. Tərəf ilə orta xəttin cəmi, yəni 3,6 ilə 7,2-nin cəmi 10,8 olar A variantı. MK orta xəttdirsə, o zaman bura x-dirsə, bura da x-dir. Axı orta xətt tərəflərinin ortasından keçir. M AB tərəfinin ortasıdır. Orta xəttdirsə K, MK orta xəttdirsə, bura y-dirsə, bura da y-dir. Çünki K BC tərəfinin ortasından keçir. Orta xəttin özü 5 verilibdirsə, o zaman tərəf 10 olacaqdır. Orta xətt paralel olduğu tərəfin yarısına bərabərdir. Yəni 5 nəyin yarısıdır? 10. Bizə verilibdir MB topla BK. Baxın şəkilə MB topla BK bizə verilibdir. Yəni X topla Y bizə verilibdir 6. Düzdür. Perimetr ABC nə deməkdir? 2X topla 2Y topla 10 deməkdir. Düzdür mü? Perimetr ABC. ABC üçbucağının perimetri deməkdir. 2x topla 2y topla 10. X topla y 6-dırsa, 2x topla 2y, yəni 6-nın 2 misal olacaqdır. Düzdür mü? 12 topla 10 olacaqdır. Və yaxud da 2-nin orta vuru çıxardın, x plus y yaransın, yerinə 6 qoyun, 2 vur 6, 12 olacaqdır. Və yaxud da x topla y 6-dırsa, 2x topla 2y də 12 olacaq. Bunun yerinə yəni 12 qoyduq, 12-nin 10 oldu, 22 C variantı. AC 6-dırsa, o zaman orta xətt 3-dür. Tərəfdən 2 dəfə balacadır. AB topla BC 18-dir. Bura X desək, bura da X-dir. Çünki M tərəfin ortasıdır. N də bu tərəfin ortasıdır deyə bura Y desək, bura da Y-dir. AB topla BC nə deməkdir? 2X topla 2Y deməkdir. Bizə 18 verilibdir. 2-nin orta vuruq çıxarsaq, burada alınacaqdır X topla Y bərabərdir 9 mu? Yəni 18-i böldük, 2-yə 9 alındı. Perimetr MBN. Yəni, bu üç bucağın nəyini soruşur? Perimetrini soruşur. O zaman, rəhlədiymiş bucağın perimetri onun tərəflərinin cəmi deməkdir. Düzdür mü? X topla, Y topla 3-ü soruşur. X topla, Y-in yerinə nə qoyacam? 9 qoyacam. Verilibdir, 9 tapmışıq. Cavab da olacaq 12, B variantı. Bərabər yanlış bucağın yan tərəfinə paralel olan orta xətti 4-dür. Bərabər yanlış bucaq seçdim. Yan tərəfə paralel olan orta xətti. Yan tərəfə paralel olan orta xətti 4-dür. Onda yan tərəfi 8-dir. Çünki orta xətt tərəfin yarısına bərabərdir. Bu bərabər yanlı üçbucaqdırsa, onda bu yan tərəf də 8-dir. Perimetr 20-dirsə, o zaman 20-dən nəyə çıxacam? 8-dən 8-in cəmini çıxacam. Yəni 20-dən çıxacam 16-nı. Oturacağı qalacaq 4 cm. D variantı. Bizdən də oturacağı soruşur. Bərabər yanlış bucağın oturacağı paralel olan orta xətti 4-dür. Bərabər yanlış bucaq çəkdik. Oturacağı paralel olan orta xətti 4-dür. Onda oturacaq 8-dir. Orta xətt tərəfdən 2 dəfə balacadır. Perimetri 22-dirsə, bura AD, bura AD axı bərabər yanlış bucaqdır. 2A topla 8 bərabər neçəyə? 22-yə. Onda yan tərəfi tapmaq üçün 22-dən 8 çıxıb 2-yə böləcəm. 14 deməli. A da olacaq 7 D variantı. M-in orta xətti isə tərəfin ortasından keçir. Yəni M AB tərəfinin ortasıdır. Yəni AM MB-yə bərabərdir. Burada 6-dır. N də BC tərəfinin ortasıdır. Yəni BN NC-yə bərabərdir. Yəni burada 7-dir. Oturacaq 16-dırsa ona paralel olan orta xətt 16-nın yarısıdır, yəni 8-dir. BM-in üçbucağının perimetri bu üçbucağın perimetrini soruşur. Yəni 6 topla, 7 topla 8-i soruşur.
Cavab 21 olar A variantı. YF orta xəttdir. Artıq orta xəttdə olduğunu deyirsə, o zaman Y AB'nin orta nöqtəsidir. Yəni AY 4-dürsə, YB də əlbəttə 4-dür. YF orta xəttdirsə, F də BC tərəfinin orta nöqtəsidir. Yəni FC 5-dirsə, BF də 5-dir. Oturacaq 10-dursa, orta xətt 5-dir. Orta xətt paralel olduğu tərəfin yarısına bərabərdir. Bizə BYF, yəni bu üçbucağın perimetrini soruşur. Yəni tərəflərinin cəmini soruşur. 4 topla 5 topla 5 olacaqdır. 14 A variantı. AB düz xətləri paraleldir. Bəli, burada falesindən də işləyə bilərsiniz. Yəni A və B düz xətləri gördüyünüz kimi. A və B düz xətləri də onlar ikisi paralel düz xətlər. A və B paralel deyil. Onlar ikisi düz xətlər paraleldir. Bunlar paraleldir. O zaman bunları falesindən işləyəcəyik. Yəni əslində buna baxan kimi görmək olur ki, bu yan tərəflər hamısı 6 6 6-dırsa x də 6-dır. Bu da 5-dirsə, onda hamısı 5-dir. Nisbətlərin bərabər olması üçün hamısı mütləq 5-dir. Yəni x də 6-dır, y 5-dir. Cəmi olacaq 10 11. Amma falesindən işləsəm, belə işləyəcəm. Tutaq ki, sırf falesindən gedirəm. Falesdə yan tərəflərin uyğun olaraq nisbəti deyil, eləmi? 6-nın 10-un altındakı 6-ya nisbəti bərabərdir y-in altındakı 5-ə nisbəti. Y-in 5-ə nisbəti. 6-nın 6-ya bölünə qalar? 1 qalar. Bunu çarpaz vursaq, y bərabər olur 5-ə. Eyni qayda ilə belə getsək, yəni y-in yerinə 5 qoysaq artıq, y-in yerinə burada 5 qoyduq. Yəni indi bunların 6-nın x-ə nisbəti, 5-in 5-ə nisbəti yazacağım. 6-nın x-ə nisbəti, altındakı 5-in 5-ə nisbəti. Yəni 6-nın x-ə nisbəti bərabərdir 5-in 5-ə nisbəti 1 eləyir. 1 eləyir. Çarpaz vursam x bərabər olacaq 6-ya. Yəni fales düsturu ilə də yazsan, teoremini də yazsan, cavab 6 ilə 5-in cəmi 11 olacaqdır. Yenə də ilk olaraq necə işləyərik? Bunlar 7 7 bərabərdir. Sonra bu da 7-dir. Bu tərəflərdən biri 5-dirsə, hamısı 5-dir. Çünki sol tərəfdəkilər hamısı bir-birinə bərabər olduğuna görə sağ tərəfdəkilər də bərabər olacaq. Yəni m 5-dir, n 7-dir, cəmi olacaq 7 ilə 5-in cəmi 12 B variantı. Amma sırf falesindən getsək, 7-nin 7-yə nisbəti bərabərdir, m-in 5-ə nisbəti. Sırf falesindən gedirik o zaman, 7 bölünsün altındakı 7 bərabərdir. Çünki ədədləri həmişə eyni verməyəcəkdir, müxtəlif də verə bilər. Birin 7, birin 3 verər. Birin 15, birin x verər yəni. 7-nin 7-yə nisbəti bərabərdir, m-in 5-ə nisbəti. 7-nin 7-yə bölünə qalır? 1 qalır. 1 bərabərdir m bölünsün 5. Çarpazda vursaq m bərabər olacaq 5-ə. Yəni neçənin 5-ə bölündə 1 qalar? 5-ə. Bu qayda ilə də yenə uyğun olaraq n-in 7-yə nisbəti bərabərdir. M-in yerinə 5 qoysaq, m-lərin yerinə 5 qoysaq, n bölünsün 7 bərabərdir 5 bölünsün 5. N bölünsün 7 bərabərdir 1-ə, m bərabərdir 7 alınacaqdır. N 7-dir, N 5-dir, cəmini soruşur 12. Bu qayda ilə yəni 8, 8, 8-dirsə, bura 5 verilibdir deyə, burada 5, burada 5 olacaqdır. Eyni qayda ilə cavab 10 olacaqdır. Yəni, bayaq ki, 16 və 17 nömrəli elədiyim sual kimi işləyə bilərsiniz. 4, 4, 4 verilibsə, bunlardan biri 10-dirsə, o zaman bütün nisbətlər bərabər olmalıdır deyə, hamısı 10 olmalıdır. X-dən X-in cəmində 10, 10, 20 olacaqdır. Üçbucağın iki tərəfi A və B-yə bərabərdir. Deməli, üç bucaq götürək bir dənə. İki tərəfi A-dır, bir də B-dir. Üçüncü tərəfin ortasından verilmiş tərəflərə paralel düz xətlər çəkilibdir. Tutaq ki, bunun orta nöqtəsidir. Buradan A-ya bir dənə paralel xətt çəkirəm. Buradan da B-yə bir dənə paralel xətt çəkirəm. Təbii ki, burada paraleloqram yarandı. Üçüncü tərəfin ortasından dediyinə görə, bu tərəfin ortası dediyinə görə və paralel dediyinə görə mütləq bu tərəfin də ortasıdır. Aydın oldu mu? O zaman bu tərəfin orta nöqtəsi ilə bu tərəfin orta nöqtəsini birləşdirmişik. O zaman bu çəkdiyimiz xətt nədir? Təbii ki, orta xəttdir. Paralel olduğu tərəfin yarısına bərabərdir. Hara paraleldir? A-ya paraleldir. Paralel olduğu tərəfin yarısına bərabərdir. Yəni A bölü 2-dir. Onda bu paraleloqram olduğuna görə onun qarşı tərəfi də A bölü 2-dir. Bəs bu orta xətt hara paraleldir? Artıq bu da orta xəttdir. Niyə? Çünki bu tərəfin ortasıdır. Paralel olduğuna görə bu tərəfin də ortası olacaqdır. Yəni ki, bu hara paraleldir? B-yə paraleldir. Paralel olduğu tərəfin yarısına bərabərdir. B bölü 2.
karşıtlıklar beraberdir. P bölü 2 veyahut da bu tarafın orta noktası olduğuna göre burada B bölü 2, burada B bölü 2 olacaktır. Bu tarafın orta noktası olduğuna göre burada A bölü 2, burada A bölü 2 olacaktır. Orta nokta ne demektir? Tarafın iki yere bölüsen de alınan dört bucağının perimetri. Yani A bölü 2 ile A bölü 2'ni cəmləyəcəksən. A bölü 2 ile A bölü 2'ni cəmləyəcəksən. Üstə gələk B bölü 2 ile B bölü 2'ni cəmləyəcəksən. Yani A bölü 2 ile A bölü 2'ni cəmləyəndə 2A bölü 2 sürətlər cəmlənər. B bölü 2 ile B bölü 2'ni cəmləyəndə sürətlər cəmlənər. Məhz çünki eynidir. Burada 2 ile 2 gedir. A qalar. Burada 2 ile 2 gedir. B qalar. A plus B. Bunun ikinci üsulu var. Deyim sizə. İsteyenler öyrənə bilər. Deməli. Burada bir dənə nöqtə götürsək. Yan tərəflərə paralel çəksək. Bu ayda beraber yanlış bucağı etdi. Beraber yanlış bucağın yan tərəfləri A'dır. Bu orta nöqtə olsa da olmasa da doğrudur. X A'ya paraleldir. Y de bu tərəfdəki A'ya paraleldir. Bu X ile Y'in cəmi A'ya beraberdir. Ama ixtiyar üç bucaqda. Bu tərəfin orta nöqtəsi oldusa, artıq orta nöqtəsi oldusa, üç bucağın beraber yanlış bucağı olmaya da bilər. Yani bura A, bura B olsa bu paralellerin cəmi elə A plus B'ye beraberdir. Yani artık bu beraber yanlış, bu daha doğrusu orta nokta olduğuna göre elə bu tarafından bu tarafın cəmi elə A plus B idi. Paralelogramın perimetri olacak 2A plus B. Daha doğrusu bu paralelogramın perimetri olacak A plus B. Bir dəqiqə. Burada beraber yanlış bucaqda X plus Y dedi A'ya beraberdir. Ama bu ixtiyar üç bucaqda bu tarafın eğer orta nöqtəsidir. Burada orta nöqtə değil. Tutaq ki, bura bir xətt koyuram, bura iki xətt koyuram. Orta nöqtə değil. Beraber yanlış bucaqda orta nöqtə olmasa X topla Y'in cəmi A'ya beraberdir. Ama bu orta nöqtə olsa deməli x plus y bərabərdir a bölü a plus b bölü 2 olmalıdır. Bəli, burada mən yanlış etmişəm. A plus b bölü 2 olmalıdır. Orada da paralelogram olduğuna görə ne edəcəyik? 2-yə vuracağıq. Orada 2 ilə gedəcəkdir. Yəni burada paralelogram olduğuna görə bu fiqur paralelogram olduğuna görə p bərabərdir 2 vurulsun x topla y olacaqdır. Yəni bu düsturu 2-yə vuranda a plus b olacaqdır. Bu praktik yol məsləhətdir ki orada yəni görürsünüz ki orta nöqtə deyib. O zaman hər bir xətt orta xəttdir. Tərəflərin paralel olduğu tərəfin yarısına bərabər deyib işləyirsiniz. Üç bucağın tərəfləri nisbət 3 4 6 kimdir? Yəni üç bucağın tərəfləri 3x-dir, 4x-dir, 6x-dir. Tərəfləri bu üç bucağın tərəflərinin orta xəttləri olan ikinci üç bucağın perimetri 5.2-dir. Yəni bunun tərəflərinin orta xəttlərini çəksən bütün 3 tane orta xəttin 3-ünü də çəksəm, bu alınan 3 bucağın perimetri 5.2-dir. Baxın ne dedik? Bu orta xəttlərin əmələ gətirdiyi 3 bucaq. Dərsin lap əvvəlində demişdik. Orta xəttlərin əmələ gətirdiyi 3 bucağın perimetri verilmiş bucağın perimetrinin yarısına bərabərdir. Bu 3 bucağın perimetri 5.2-dirsə, onda bizə verilən 3 bucağın perimetri ABC bundan 2 dəfə böyükdür. Yəni 10.4-dür. Aydın oldu. O zaman bizim tərəflər bəllidir. 3x, 4x, 6x. 3x topla 4x topla 6x bərabərdir 10.4-ə. 7 bu da 6. 13x bərabərdir 10.4-ə. X də bərabərdir 0.8-ə. Birinci bucağın böyük tərəfi. Yəni bizdən 6x-i soruşur. 6-nı vurmalıyam 0.8-ə. Yəni 6-nı vurmalıyam x-in qiymətinə 4.8 olar B variantı. Deməli, o üç bucağın orta xəttlərini çəkəndə orada 4 dənə üç bucaq yaranır. Hər bir üç bucağın perimetri V-dən üç bucağın perimetrinin yarısıdır. İzahını da verə bilərəm onun. Niyə? Baxın şagirdlər, verilən üç bucaq 2A, 2B, 2C götürək tərəfləri. Hər bir tərəfi 2A, 2B, 2C götürək və bütün orta xəttləri çəkək. İndi görəcəyik ki, burada hər bir üç bucağın tərəfi verilən tərəflərin yarısıdır.
Bu 3 tane ortak hattın üçünü de çektik. Bu ortak hat B'ye 2B'ye paralel diye 2B'ye paralel diye yarısına beraberdir. Yani B'ye beraberdir. Bu ortak hat 2A'ya paralel diye yarısını A'ya beraberdir. Bu 2C'ydi. Bu ortak hat da 2C'ye paralel diye C'ye beraberdir. Eyni kaydede ne demiştik? Ortak hat taraflarının ortasından geçir. Yani bu 2A'nın orta noktasıdır. A ve A. Bu 2B'nin orta noktasıdır. Yani B ve B, bu da 2C'nin orta noktasıdır. C ve C. Artık biz gördüğünüz gibi bu A'lar 2B'ler silebilirdi. Artık taraflar bölünüptü. C ve C. Dikkatli baksanız burada istenen üçbucağa bakın. Bunun perimetre olacak. A topla B topla C. Düz değil mi? Artık bu üçbucağa bakın. A topla B topla C. Yani gördüğünüz gibi ortak hatların emacet bir dört tane üçbucağın her birinin perimetri nedir? Üçbucağın perimetrinin yarısıdır. Yani bize verilen üçbucağın perimetri 2A topla 2B topla 2C idi. Şimdi aldığımız üçbucağın her birinin perimetri A topla B topla C'dir. Gördüğünüz gibi her bir üçbucağın perimetri ümum perimetrin yarısıdır. Sonuncu sualımız parça düz hattı kesir. Bu bize verilen düz hattı olsun. Parça bunu kesir. Bu da bize verilen parça olsun. Kəsir. Onun ucları düz xəttdən 6 və 10 məsafədədir. Yəni bu ucu götürsək, bu ucun düz xəttdən məsafəsi endirilmiş perpendikulyar məsafə 6'dır. Bu ucun düz xəttdən, bu ucun isə həmin düz xəttdən məsafəsi nə qədərdir? 10'dur. Parçanın orta nöqtəsi. Bax bu AB parçasıdır. AB parçasının orta nöqtəsi müstəvidindir. Daha doğrusu düz xəttdən hansı məsafədədir? Deməli bu məsafə 10'dur. Bu məsafə 6'dır. Bu 6 olan məsafəni köçürdürəm paralel bura. Bura köçürdük. Burada yəni üçbucaq yaratmağa çalışıram. Diqqətinə baxın. Yəni o zaman bu 6'nı qarşı tərəfə köçürdümsə, burada 6'dır. Burada bir tane bakın ABC üçbucağı yarandı mı? Bu mesafeni de yukarı küçülttüm. Dikkatine bakın ABC üçbucağı yarandı. ABC üçbucağının sizce BC tarafı neçe santimetredir? Altını bura küçülmüşüm. Onu da buraydı. Demek BC tarafı 16 santimetredir. İzleyin beni indi. Bize deyir ki parçanın orta noktası. Tutaq ki AB'nin orta noktası buradır. Tabii ki aşağıda, yani düz xəttdən aşağıda olacaktır. Yuxarı 6 diye aşağı 10 diye hündürlüğü olarak bu mütləq orta nokta aşağıda olacaktır. Bu orta xətt bu düz xəttdən hansı məsafədədir? Bunu soruşur bizden. Aydın oldu mu? Bu parçanın orta noktasıdır. Soruşur ki düz xəttdən məsafəsi nə qədərdir? Ben de bu orta noktasıdırsa, bu parçanın orta noktasıdırsa bunu axıra qədər çəkirəm. Bu x axıra qədər çəkdim, uzatdım. Gördüğünüz kimi ABC üçbucağının orta xətti olacaq mı bu? Çəkdiyim xətt ABC üçbucağının orta xəttidir. Niye? Çünkü bu orta nöqtə qəbul eləmişsə, buranı orta nöqtə qəbul eləmişsə, mütləq bu orta xəttdir. Paralel olduğu tərəfin yarısına bərabərdir. Bu çəkdiyim xətt hara paraleldir? 16'ya paraleldir. Onda bu M deyək. Bu M mütləq 8'dir. Çünkü 16'ya paraleldirsə 8'dir. Paralel köçürmüşüm deyə burada 6'dır, burada 6'dır, onun karşısı da 6'dır. Yani bu buradan bura kadar məsafə 6'dır. Bizden ama x'i soruşur. M'nin ne kadar 8'dirsə, bu məsafə də 6'dırsa, onda bura ne kalacaktır? 2 kalacaktır, düz değil mi? Yani 8 çıxı 6, 2 kalacaktır. Bura 6'dırsa, bunların her bir məsafəsi 6'dır, düz değil mi? M'in de niye 8'dir? Çünkü 16'ya paraleldir. Paralel olduğu tərəfin yarısına beraberdir. Bizden bu hissəni soruşur deyə. Yəni orta nöqtədən düz xəttə qədər məsafəni soruşur deyə 8-dən 6-sını çıxmamız lazım. Cavab oldu 2. B variantı. Bəli, sualımız bitdi. Növbəti videoda görüşmək ümidi ilə sağ olun.